Partiyaların inkişafı ölkənin inkişafı deməkdir. Partiyaların inkişafı cəmiyyətin inkişafı deməkdir və Azərbaycan iqtidarı da cəmiyyətin inkişafını istəmirlər. Azərbaycan Milli İstiqlal, Azərbaycan Ümid və bir neçə siyasi partiyalar uzun müddətdir ki, qurultay keçirə bilmir. Partiya funksionerləri qeyd edir ki, qurultayların keçirilməsi üçün məkan kirayə verməkdə çətinlik çəkirlər. Azərbaycan Milli İstiqlal Partiyası Siyasi Şurasının üzvü Əli Orzov bildirir ki, bu çətinliklərə səbəb yalnız Azərbaycan hakimiyyətidir. Və bunun da nəticəsidir ki, bugün Azərbaycanda siyasi partiya, ümumiyyətlə siyasi institutlar belə də çox bərbad vəziyyətdədir, özünün tənəzzül dövrünü yaşamaqdadır. Azərbaycanlısı ondan ibarətdir ki, hətta özəl sahələrin, özəl müəssisələrin, özəl obyektlərin sahibləri də bizə yeri kirələməyə çəkinirlər. Bakı şəhər icra hakimiyyətindən, icra strukturlarından, dövlət orqanlarından icazə almağımızı istəyirlər. Bu da təbii ki, qeyri-normal yanaşmadır. Azərbaycan iqtidarı çalışır ki, uzun illər aparılan siyasət bundan ibarət olub ki, Azərbaycanda siyasi institutlar məhv edilsin. Hətta bugündə hakimiyyət, hakim partiya adlandır, Yeni Azərbaycan Partiyası. Bugün Yeni Azərbaycan Partiyasının durumu da azına zaxırıdır. Onlar da ölkənin idarə edilməsində, qərarların verilməsində iştirak eləmirlər. Ayrı-ayrı qurumlar, ayrı-ayrı hakimiyyət daxilində olan belə deyək ki, müəyyən qruplaşmalar, yüksək təbəqəli qruplaşmalar ölkənin siyasi həyatını onlar müəyyənləşdi, siyasi kurs onlar müəyyənləşdi, qərarlar da onlar verirlər. Və öz hakim partiyasından belə məsləhətləşmədi. Və bu çox belə deyək ki, anormal haldır. Hansı ölkədə ki, siyasi institutlar yoxdur, hansı ölkədə ki, vətəndaş cəmiyyəti yoxdur, mətbuat yoxdur, ölkənin sonu heç də yaxşı deyil, məhvə məhkumdur.